İndi ay Zülfiyə. Aləm dəyib bir-birinə rayonda. Sən iki uşağı götürüb qaçmağın rayondan gəlməyi və bunu mütəmadi artıq səndə adət halında olmağı. Niyə qaçıb ki? Deyir, mən, yoldaşım mənə gün vermir, yoldaşım məni saxlamır, bizə baxmır, onu incidir, pis aridəçiliyi var. Ondan sonra evdə özünü aparmağı bacarmır, bizi təhqir eləyir. Bəs onda dəfələrlə qaçır, niyə qayıdır ki? Bir dəfə yoldaşı incidirsə, bir dəfə pis vərdişi varsa, və, onda gedib boşanır. Və dünən də burada aləm dəydi bir-birinə. Mən də biraz əsəbləşdim, məlum oldu ki, ona verilən də yardımın 150 manatı gedib telefon alıb özünə, hansı ki çörək pulu üçün, geyim üçün verilmiş ki, çörək uşaqlar. O da getdi, sonra da dedi ki, gedib qaytarmışam 40 manatı. Yalan deyir. O telefonu 40 manatı, haradadır o, hara satıb onu? Satıb, başqa küçəni satıb 40 manatı. Küçədə satıb 40 manatı. Yox. Elə bil ki, 150 manatı aldığı telefonu məndən alıb. Sonra aparıb başqa küçəni 40 manatı satıb. Niyə? Niyə alırdı, niyə satırdı? Uşaq məşqəcədir. Məşqə getməkdə, müəllimi ilə alaqa satırdı. Və onu niyə satırdın? Ay Zülfiyə. Almışdın da bu telefonu. Biz sizə, qulaq az, biz sizə yardım üçün o uşaqlara baxdıq, ağladıq. Sənə yox. Sənə 2-3 dəfə oturmuşsun orada, mən zəmiçən elədim. Xəbərdarıq elədim, yadındadır, yaxındır. Amma ki, o uşaqlara bizim yazımız gəldi. Əksinə o uşaqları gelib Nigarın yanına qoyanda, sən elə özün uşaqlara demişdin ki, qaçarıqlarına. Başa düşdün. Planların hamısını quran sən özünsən. Bir, ikincisi də ki, sənə Elgizin yazığı gəldi. Bir dəqiq deyəməyək, Elgizin yazığı gəldi sənə. Sənə pul verdi ki, atsan. Əynivə paltarı yoxdur, gid əynivə paltara. Telefonu niyə alırsan? Uşaq məşqə gedir, şəfqə. Uşaq məşqə gedəndə telefon lazımdır. Bəs niyə sattın? Bəs niyə sattın? Evin yuyasına görə da dirəmişdir. Evin pulunu vermək üçün. Onda verirdin, evin pulunu telefonu alırsan. Onda evin pulunu verərdiniz də. Sən 100 manat niyə ziyan edirsən? Ay, sənə başına dönüm. Ay, Zülfiyyə. Uşaq dirəşdi, qaldı ki, anamın üstünə at Bir mənə problem yoxdur deyil.